Bu şiirimizdə bacısı Rəna tərəfindən cavan yaşda dünyadan köçən qardaşı Azərin əziz xatirəsinə həsr olunur. Elə darıxmışam ki, sənsiz qardaşım. Bir təhər yoxluğuna dözürəm indi. Arxamda dayanan dağ edin mənə, arxasız, dayaqsız bacıyam indi. Olmazdı kaş belə bəxtin, talihin, ömrünü yarımçıq yaşadın qardaş. Dağ vurdun sinəmə bu gedişinlə, mən sənsiz necə yaşayım qardaş. Cavan canım dözməz qardaş dərdinə. Cavan canım dözməz qardaş dərdinə, alın yazın beləymiş sən demə. Qardaş dərdə vurdun mənim qəlbimə, bu talihə, bu qismətə mən nə deyim ha qardaş. Övladların ata deyib səsləyir. Övladların ata deyib səsləyir. Yolda qalıb yollarını gözləyir. Bacın sənin həsrətindən qəm yeyir. Ağ düşübdü saçlarına ha qardaş. Ağ düşübdü saçlarına ha qardaş.